Bir yolsuz mahfın özünü, hamının gedə bilməyəcəyi. Hər kəsin yüksələ bilməyəcəyi ali bir məqama gedən bir yol. Şəhidlik məqamı. Qəhrəmanlıq nə yalnız bir yüksəliş deməkdir, nə də ulduzlar kimi parlayıb sönməkdir. Ölməzliyi düşünmək boşuna bir əməkdir. Qəhrəmanlıq vuruşub bir daha dönməməkdir. Şəhid Rüstəm Üzeyir oğlu İsmailov 1995-ci il avqust ayının 29-unda Daşkəsən rayonunda anadan olub. Rüstəm çox ağıllı, bacarıqlı, həyat dolu, əyləncəli, pozitiv enerjili, poeziya aləmini çox sevən, həyata baxışı tamamilə fərqli, müasir düşüncəli bir gənc olub. Onun yanında olan heç bir insan darıxmırdı. Çünki onun pozitivliyi ən qəmli insanı belə güldürməyə yetirdi. Rüstəm Rusiyada psixologiya üzrə təhsil alırdı. Təhsilini dondurub bir müddət üçün Azərbaycana gəlir. Lakin İyul hadisələrindən sonra Rusiyaya qayıtmama qərarı alır. Sentyabrın əvvəllərində müddətdən artıq hərbi qulluqçu kimi cəbhə bölgəsinə gedərək hərbi xidmətini davam etdirir və tam 2 həftə sonra, yəni 27 sentyabr 2020-ci il tarixində vətən müharibəsi başlayır. Rüstəmin vətən eşqi ilə döyünən ürəyi, arzuları onu irəli getməyə sövq edir. Döyüş başlayandan bir neçə gün sonra ailəsi Rüstəmdən heç bir xəbər ala bilmir. Vətən müharibəsi 30 illik işğala son qoyaraq, torpaqlarını işğaldan azad edən Azərbaycanın qələbəsi ilə bitir. Neçə-neçə canlar vətən uğrunda qəhrəmanlıq göstərərək şəhid olur. Və o qəhrəmanlardan biri 70 gün sonra nəşi Murovdan tapılaraq ailəsinə təhvil verilən Rüstəm İsmailov olur. Dekabrın 17-si Rüstəm qarlı bir gündə böyük insan izdihamı ilə Daşkəsən rayon şəhidlər xiyabanında dəfn olunur. Vətən deyə, torpaq deyə, el deyə, dözənmərəm yurda özgə əldəyə, sən şərəfli, alnı açıq ol deyə, oğlun şəhid oldu. Ağlama ana. Rüstəmin ruhu bugün şaddır. Çünki uğrunda canını qurban etdiyi Qarabağ torpağı artıq yağı düşmənin caynağından qoparıldı, alındı. Sarılaraq gətirildiyi və al qanının boyandığı üç rəngli bayrağı bugün Şuşada, Zəngilanda, Cəbrayılda dalğalanır. Rahat uyu şəhidim, canını qurban etdiyin nə bu vətən, nə bu xalq, nə də qanının damlası köksünə düşən Qarabağ səni əsla unutmaz. Sənə əllə.